epizodda və penaltini Anar Nəzirov dəf etməyi bacardı. Biz təkrarı izləyirdik, bir anda hazırlıqsız idik, amma Anar Nəzirov tam hazırlıqlı idi Mehdi Şərifin. Biz isə penaltinin təkrarını bir daha izləyirik. Mehdi Şərifinin yerinə yetirdiyi penalti epizodu və burada Anar Nəzirov Leş müsahibələrdən tutmuş. Bu arada Qəbələnin hücumu və Qəbələ hesabı bərabərləşdirir. Biz isə qolun təkrarını izləyirik. Rodrigo Gattas. Abdurrafiq Gerar. Revlon. Muradovun ötürməsi və Cəmaləddin Xocaniyazova da top dəymişdi və Baxda danışar Nikola Raysel, Mehdi Cənnətova qarşı Raysel və hesab 2-1 Qəbələnin xeyrinə dəyişdi.